Aleykum selam ve rahmetullahi ve berekatuhu. Kardeş sual verdi bu hadis barədə. 7 sinif insan var ki, Allah Subhanahu taala onları öz kölgəsində kölgəndirəcək. Yəni bunun mənası yəni ərşinin kölgəsində. Bu əslində hədisə olan məna deyil. Hədisə olan məna deyil bu. Aydındır? Bu sözün, yəni öz kölgəsində kölgələndirəcək sözünün mənası deyil. Və bu hədisin şərhində bəzi alimlər deyirlər ki, və bu olduğu kimidir. Yəni bu o demək deyil ki, Allah Subhanahu taala kölgəyə ehtiyacı var. Aydındır? Kölgəyə ehtiyacı var. Və bəzi alimlər də deyirlər ki, yox, burada qəsd olunan yəni Allah Subhanahu taalanın ərşinin kölgəsində kölgələndiriləcək. Və bu daha doğru olandır. Və bu həmçinin başqa bir hədisdə bu cür gəlib. Başqa bir rivayətdə bu cür gəlib. Yəni Allah Subhanahu taala 7 sinif insan var ki, heç bir yerdə kölgə olmayacağı zaman Allah Subhanahu taala onları öz ərşinin kölgəsində kölgələndirəcək. Və bu hədis hansı ki bu qardaşın göndərdiyi hədis mutlaqdır. Amma bu hədis isə dediyim ərşinin kölgəsində kölgələndirəcək hədisi bu müqayyətdir. Və qeydli gələn hədis və ona görə vacibdir ki, qeydli gələn hədis mutlaq hədisə qaytarılsın. Mutlaq qeydə qaytarılsın. Gələn hədis xüsusi gələn hədisə qaytarılsın. Qeydli gələn hədisə və qeydli gəldi ki, ərşinin kölgəsində. Aydındır və ona görə daha səhih olan, daha doğru olan yəni burada Allah Subhanahu taalanın kölgəsində yox, Allah Subhanahu taalanın ərşinin kölgəsindədir. Barakallahu fikum.